Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi yeni Bakı MTK yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Girərkən belə bir dəhliz mövcuddur. Mənzil 7 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Solda belə bir mətbəx var. Mənzilimiz bir otaqdan ibarətdir. Ümumi sahəsi 40 kvadrat metrdir. Belə bir geniş zalı var. Mənzil gördüyümüz bütün əşyalarla birlikdə verilir. Kondisioner, uqlavoy divan, qardalı yerdir burada. Mənzilə tək televizor çıxacaq. Qalan bütün elektronik və paltaryama xaldinik hamısı qalacaq. Mənzilimizin geniş bir sanitar qapışağı mövcuddur. Hatırladım ki, binamızda qaz, qupca və lift mövcuddur. Abunə olmalı mısınız?